Çində koronavirustan 2 aylıq körpə xilas edildi. Çinin Guizhou əyalətində COVID-19 koronavirusuna müalicə olunan 2 aylıq bir uşaq xəstəxanadan buraxılıb. Qalanews xəbər verir ki, 67 günlük körpə virustan sağalaraq evə buraxılıb. Qeyd edək ki, xəstəliyə yoluxan ölkənin ən gənc sakinidir. İndiyə qədər 63.932 koronavirus halı aşkar edilmişdir ki, bunlardan 46.806-sı Hubei əyalətində özünü göstərir.